Polis paytaxta və bölgələrdə narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı əməliyyatlar keçirib və çox sayda saxlanılan var. Bakıda 3 nəfəri narkokuryerliyə cəlb edən və narkotik vasitələrin təsiri altında taksi fəaliyyəti ilə məşğul olan şəxslər saxlanılıb. Nərmanov rayonunda Rəsul Məhərrəmli, Elçin Yusifli və Məsmə Məmmədovanın hər birinin şəxsi istifadələri üçün əldə etdikləri heroin və metamfetamin aşkar olunub. Araşdırmalar zamanı adları çəkilən şəxslərin narkokuryerliyə cəlb edildikləri və bunun müqabilində onlara ödənişsiz narkotik vasitələr verildiyi məlum olub. Həyata keçirilən növbət əməliyyat zamanı onlara narkotik vasitələr təklif edən Ülvit Tağıyev tutularaq istintaqa cəlb olunub. Ondan satmaq məqsədi ilə əldə etdiyi 3 kilograma yaxın heroin və metamfetamin götürülüb. Ülvi Tağıyev ifadəsində narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu Adəm adlı xarici ölkə vətəndaşından Bakıda satmaq məqsədi ilə aldığını bildirib. Daha bir əməliyyat zamanı narkotik vasitələrin təsiri altında taksi fəaliyyəti ilə məşğul olan Cəfər Yusifzadə də saxlanılıb. Həmin şəxsin mütəmadi olaraq narkotik vasitə qəbul edərək paytaxt ərazisində taksi sürücüsü kimi çalışdığı məlum olub. Paytaxta keçirilən daha bir əməliyyat zamanı isə Elnur Sultanov tutularaq polis idarəsinə aparılıb. Üzərində şəxs axtarış aparılarkən 4 bükün heroin aşkar edilib. Saxlanılan şəxs tanışı Hikmət Səmədovun tapşırığı ilə paytaxt ərazisində narkokuryerlik etdiyini bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq Hikmət Səmədov qısa zamanda saxlanılıb. İdarə etdiyi avtomobildən 3 kiloqrama yaxın heroin və 5 kiloqramdan artıq marixuana aşkar olunub. Səmədov narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu Baba adlı şəxsdən Bakıda satmaq məqsədi ilə aldığını bildirib. Balakəndə də narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan əvvəllər məhkum olunmuş Mehdi Qunduzov və Nicat Məmmədov saxlanılıblar. Onların üzərinə baxış keçirilərkən narkotik vasitə olan qurudulmuş marixuana aşkarlanıb. Şirvan şəhər sakini Mehman Abbasovun üzərinə baxış keçirilən zaman isə ondan heroin götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq yaşadığı ünvana da baxış keçirilib. Ondan təmiz çəkisi 1 kiloqram 15 qram heroin və 1 ədəd elektron tərəz aşkarlandı. Cəbrayılda da narkotik tərkibli vasitələr və həb aşkar edilib. Əvvəllər məhkum olunmuş Namiq Babazadə və Əfqan Mahmudzadənin idarəsində olan avtomobil saxlanılıb. Avtomobildə aparılan axtarış zamanı 2 kiloqramdan artıq marixuana, 1 kiloqramdan artıq heroin və 300 metadon həb aşkar edilərək götürülüb. Qeyd olunan bütün faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.